Birinci Avropa oyunlarına 41 gün qalır. Bütün dayanmadan iş gedir. Nəqliyyat sahəsində də nəzərə çarpacaq yeniliklər reallaşmaqdadır. Yollarda gedən təmir yenidən qurma işlərinin başa çatacağı vaxt məlum olub. Təfərrüatı Nurlan Raviqovun reportajında. Birinci Avropa oyunlarına hazırlık məqsədiyle paytaxta yol infrastrukturu yenilənməkdədir. İşler sürətle devam etdirilir. Paytaxtın bəzi ərazilərində bir neçə yol ötürücüsü ve körpü dikilir. Məsələn, paytaxta şimal rayonlarından üst tutanlar üçün artıq avtovağzal dairəsindən Bakı dairəvi yoluna doğru yeni körpü dikilməkdədir. Heydər Əliyev prospektinin isə artıq sonuncu köməkçi yolunun asfalt qatının dəyişdirilməsi işler aparılır. Bütün bu işler Azəryol Servis Açıq Səhmdarcı Cəmiyyəti tərəfindən 1-ci Avropa oyunlarına hazırlıq mərhələsində həyata keçirilir. İşlərin yekunlaşması vaxtına gəlincə, Nəqliyyat Nazirliyi Azəryol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən aparılan kompleks tədbirlərin təqribən may ayının 20-sinə qədər yekunlaşdırılması nəzərdə tutulur. Yol və estakadada da artıq işlər tamamlanmaq üzrədir, son mərhələdədir. Yaxın günlərdə onların da həmin istiqamətdə nəqliyyat vasitələrinin hərəkəti də bərpa olunacaq. Bundan başqa qurum rəsmisi onu da əlavə etdi ki, son 20 gün ərzində tək yollar, körpülər deyil, hətta piyada keçidlərinin yenidən qurulması və yol kənarlarında yaşıllaşdırma işlərinin həyata keçirilməsi nəzərdə tutulur. Bundan başqa Bakı dairəvi yolunun asfalt qatı yenilənir. Əlavə olaraq dairəvi yolun kənarlarında yeni işıq dirəkləri qurulacaq. Bir sözlə 20 gündən sonra paytaxtda tamamilə başqa bir mənzərənin şahidi olacağıq.